Bərdədə canavarlar kəndə hücum edib. Hadisə rayonun Çələbilər kəndində baş verib. Gecə saatlarında kəndə girən yırtıcı heyvanlar Ağdam sakini Vüqar Əhmədova məxsus təsərrüfatdakı xırdabuynuzlu heyvanları parçalayıb. 24 baş qoyun tələf olub, 20-dən artığı yaralanıb. Xeyli sayda xırdabuynuzlu isə yoxa çıxıb. 10-15 tənəsini tapamadık, gəzi tapamadık. Sayda yani 10-15-3 çatındır. 120 tane koyunda onda bir 20 neçəsi ölübdür, qalanda ya bir 50-60-ı demək olar ki, yoxdur da belə həqiqətən bir bax, bir göz qabanda olan şeydir. Onlar da qalan diyorlardı 500 tane, o da yaralıdır, nə bilim belə. Bir neçə canavar olub ki, yaqın ki, bunlar deyil, hamısı daha yiyib orada, kanalda yiyib, nə bilim belə, düzlərdə dağdır, düzdür niyə hər tərəfə.